Azərbaycanda fəaliyyət göstərən 48 siyasi partiya Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyanatının imzalanması ilə əlaqədar bəyanat yayıblar. Bəyanatda deyilir: 2021-ci il iyunun 15-də tarixi Qars müqaviləsindən 100 il sonra iki dost və qardaş ölkə arasında imzalanan müttəfiqlik münasibətlərinə dair Şuşa bəyanatması böyük tarixi və strateji əhəmiyyət kəsb edib. Türkiyə Cümhuriyyətinin qurucusu Mustafa Kemal Atatürkün və Azərbaycan xalqının ümumi lideri Heydər Əliyevin söylədiklərı Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir. Və bir millət, iki dövlət ifadələrinin xaqlarımızın milli mənəvi sərvəti kimi dəyərləndirildiyi bu bəyanatnamə iki qardaş ölkə arasındakı bütün strateji əlaqələri ən yüksək səviyyəyə qaldırır. Azərbaycan-Türkiyə münasibətlərinin bu şəkildə inkişafı dostlarımızı sevindirir, ölkəmizin güclənməsini rifahını və təhlükəsizliyini istəməyənlər isə məyus edir. Biz Azərbaycanda fəaliyyət göstərən siyasi partiyalar müstəqillik, suverenlik, ərazi bütövlüyü, beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı, dövlətlərin daxili işlərinə qarışmamaq prinsiplərini rəhbər tutan Milli maraq və menafələrini müdafiə və təmin etməyə yönəlmiş müstəqil xarici siyasət həyata keçirən hər iki ölkə tərəfindən müttəfiqliyin münasibətlərinin qurulmasının siyasi və hüquqi mexanizmlərini möhkəmləşdirən Şuşa bəyanatının mühüm tarixi və strateji əhəmiyyət kəsb etdiyini bildiririk. Bəyanamədə milli menafələr baxımından siyasi, hərbi və təhlükəsizlik sahələrinə əlaqələndirilmiş və birgə fəaliyyətlərin təşviq edilməsi xüsusi yer tutur. Tərəflərdən hər hansı birinin müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə Beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığına və ya təhlükəsizliyinə qarşı üçüncü dövlət və ya dövlətlər tərəfindən təhdid və təcavüz edildiyi təqdirdə birgə məsləhətləşmələrin aparılması, beynəlxalq hüquq kontekstində bu təhdid və ya təcavüzün aradan qaldırılması istiqamətində birgə fəaliyyət göstərilməsini dəstəkləyirik. Şuşa bəyanatında silahlı qüvələrimizin müasir tələblərə uyğun olaraq yenidən formalaşdırılması və modernləşdirilməsi istiqamətində birgə səylərin göstərilməsi İçəri ölkənin silahlı qüvələrinin birlikdə fəaliyyət qabiliyyətinin artırılması, hər iki ölkənin təhlükəsiz şuralarının milli təhlükəsizlik məsələləri üzrə müntəzəm olaraq birgə iclaslarının keçirilməsi yüksək qiymətləndirilirik. Milli iqtisadiyyatların və ixracın şaxələndirilməsi üzrə səylərin artırılması iqtisadi əlaqələrə böyük töhfə verəcək. Azərbaycan ilə Türkiyəni birləşdirəcək Zəngəzur dəhlizinin açılması, regionda nəqliyyat kommunikasiya əlaqələrinin bərpası, beynəlxalq nəqliyyat dəhlizlərinin inkişafının təşviqi kimi aktual məsələləri Həmçinin Azərbaycan və türk diasporları arasında əməkdaşlığın daha da inkişaf etdirilməsi, milli mənəfəətlərin qorunmasına dair tarixi həqiqətlərin dünya ictimaiyyətinə çatdırılmasında diaspor fəaliyyətinin əlaqələndirilməsi təşəbbüslərini alqışlayırıq. Azərbaycan-Türkiyə münasibətləri hazırda özünün ən uca zirvəsinə yüksəlib. Xalqlarımızın eyni soykökə, dilə, dinə, mədəniyyətə və bir çox digər ortaq dəyərlərə sıx bağlara malik olması ölkələrimizi həmişə bir-birinə yaxın edib. Xalqlarımız sevinclə kədərlə günlərdə daim bir-birinin yanında olub. Ermənistanın 30 illik təcavüzünə son qoyulmasında, işğal altındakı torpaqlarımızın düşməndən azad olunmasında, Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsində Türkiyənin mənəvi siyasi dəstəyi xalqımızın hər bir nümayəndəsi və siyasi partiya üzvləri tərəfindən yüksək qiymətləndirilir. Hazırda Qafqaz regionunda sabitliyin və təhlükəsizliyin möhkəmləndirilməsi, bütün iqtisadi və nəqliyyat əlaqələrinin bərpası, eləcə də region ölkələri arasında münasibətlərin normallaşdırılması və uzunmüddətli sülhün təmin edilməsi istiqamətində ölkələrimizin birgə təşəbbüsləri dünya dövlətləri üçün ən gözəl nümunədir. Biz Azərbaycanda fəaliyyət göstərən siyasi partiyalar, Azərbaycanın və bütövlükdə Türk dünyasının qədim mədəniyyət beşi olan Şuşa şəhərində Azərbaycan və Türk arasında imzalanmış Şuşa bəyanatnaməsi ölkələrimizin keyfiyyət baxımından yeni əlaqələrinin inkişafı və hər iki ölkənin gələcək birgə fəaliyyətinin vacib əsası hesab edilir və bu yüksək strateji müttəfiqlikdə dövlətimizin yanında olduğumuzu bəyan edirik. Yaşasın Azərbaycan-Türkiyə dostluğu və qardaşlığı.